İranın ölkəmizdəki səfiri Seyid Abbas Musavi Azərbaycan səfirliyinə qarşı baş verən silahlı hadisəni kəskin şəkildə pisləyib. Yeni Press Azad xəbər verir ki, Azərbaycan xarici işlər nazirliyində keçirilən görüşdə diplomat baş verənlərdən dərin kədər hissi keçirdiyini, səfirlik əməkdaşının ailəsinə eləcə də Azərbaycan hökumətinə və xalqına dərin hüzünlə başsağlığı verdiyini bildirib. Səfir Həmçinin İranın aidiyyəti səlahiyyətli qurumları tərəfindən dərhal hadisəyə reaksiya verildiyini, hazırda isə aidiyyəti hüquq mühafizə orqanları tərəfindən məsələnin araşdırıldığını, ətraflı məlumatın istintaq prosesi başa çatdıqdan sonra ictimaiyyətə açıqlanacağına vurğulayıb